Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi, bugün səhər saat 08:16 radələrində Bakıda güclü zəlzələ olub. Referans az akşam azasının adından haber verir ki, zəlzələ anı haber ertəsi programında canlı yayında hiss olunub. Həmin an aparıcılar Aytən Səfərova və Mehman Rəsulov studiyada çılçıraqların silkələndiyini deyib. Həmin anlar canlı olarak efirdə yayımlanıb.